Ötən ilin aprelində Brooklyn metro stansiyasında sərnişinlərə silahlı hücum edən 64 yaşlı Frank James'ə ömürlük həbs cəzası verilib. Qeyd edək ki, metro stansiyasında baş verən silahlı hücumda 23 nəfər yaralanıb. Hadisə zamanı Frank James metro stansiyasına daxil olaraq əvvəlcə 2 tüstü bomba atıb, sonra isə 33 dəfə atəş açıb. New York Polis Departamentinin verdiyi məlumata görə James əvvəllər şəhərdə 9, New Jersey'də isə 3 dəfə saxlanılıb.